Bugün səhər saatlarından başlayaraq Azərbaycan-Ermənistan dövlət sərhədinin Tovuz rayonu sahəsində Ermənistan silahlı qüvvələrinin bölmələri mövqelərimizə yenidən hücuma cəhd edib. Eyni zamanda rayonun Ağdam, Dondar Quşçu və Vahidli kəndləri iri çaplı silahlar və minatanlardan atəşə tutulub. Mülki əhali arasında xəsarət alan yoxdur. Hazırda bu istiqamətdə döyüşlər gedir. Əməliyyat şəraiti bölmələrimizin nəzarət altındadır. Müdafiə Nazirliyinin mətbuat xidmətinin rəisi Polkovnik Vaqif Dərgahlının sözlərinə görə, Ermənistan silahlı qüvvələri tərəfindən bugün səhər saatlarında Tovuzun Dondar Quşçu kəndinə atılan mərmilər yaşayış evlərinə və bir neçə həyət yanı sahəyə düşüb. Nəticədə evlərə və şəxsi təsərrüfatlara ciddi ziyan dəyib. Mülki şəxslər arasında xəsarət alan yoxdur. Əsas məqsəd ondan ibarətdir ki, nəyin burasına uğurlu olsun, yerli vətəndaş qorxsun, qaçsın, ərazini tərk etsin. Lakin buna da nail ola bilmirlər. Çox acınacaqlı bir haldır ki, beynəlxalq təşkilatlar buna biganə yanaşır. ATƏT Minsk qrupunun həmsədrləri deklarativ bəyanatlar verməklə yadda qalır. Hər hansı bir ciddi addımlar atılmır. Bütün bu vaxtlar heç bu bölgələrdə onların biri də görünmür. Mən düşünürəm ki, o keçirdikləri monitorinqləri gəlib burada keçirsinlər və görsünlər ki, bu cəmaat nə gündədir. Hal-hazırda gördüyünüz kimi kənd sakinləri hər kəs öz evində, eşiyindədir. Bəli, biz ordumuza inanırıq. Azərbaycan Respublikasının güclü ordusu var. Lazımı gələrsə, erməni mənfurlarına layiqli cavablarını verməyə qadir bir ordudur. Dünyanın çox bir ölkəsi hal-hazırda Azərbaycan ordusunu tanıyır. Gündən-günə qüdrəti artan Azərbaycan ordusu hal-hazırda bütün dünyaya səs salıb. Əgər lazım olarsa, cənab Ali Baş Komandan əmr verərsə, biz kənd sakinləri hal-hazırda, bax gördüyünüz bu insanlar, biz də Səngərdə, ön xəttdə əskərlərimizin yanında yer almağa qadirik. Və hər an o əmri gözləyirik. Yaşasın Azərbaycan ordusu. Ermənistan silahlı qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində gərginliyi artırmaq məqsədi ilə iri çaplı pulemyotlardan, snayper tüfənglərindən, 60-82 və 120 mm-lik minatanlardan və digər artilleriya qurğularından da istifadə etməklə sutka ərzində atəşkəs rejimini 89 dəfə pozub. Atəş səsləri Tovuz, Füzuli, Cəbrayıl, həmçinin Göranboy, Tərtər, Ağdam və Xocavənd rayonları ərazisində işlib. Düşmən cavab atəşi ilə susturulub. Əməliyyat şəraiti bölmələrimizin tam nəzarəti altındadır. Ermənilər Azərbaycana məxsus heç bir pilotsuz uçan aparatı və tankı vurmayıb. Müdafiə Nazirliyi bəyan edir ki, erməni tərəfin bununla bağlı açıqlamasının heç bir əsası yoxdur. Müdafiə Nazirliyinin məlumatına görə iyulun 16-sı səhər saatlarında Ermənistan silahlı qüvvələrinin bölmələri X-55 taktiki pilotsuz uçuş aparatı vasitəsilə Azərbaycan-Ermənistan dövlət sərhədinin Tovuz rayonu istiqamətindəki mövqelərimiz üzərində kəşfiyyat uçuşları keçirməyə cəhd edib. Bölmələrimizin sayılığı nəticəsində düşmən puası dərhal aşkarlanaraq məhv edilib.